Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin vel akibetu lil muttakin vel udvana ilala zalimin Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yafkahu kavli amma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz yine de Rafizi şüphelərinə cavab silsiləsindən, deməli sonuncu sübh azanında təsvib, əs-salat xeyrun minən nəum demək bidətdirmi adlı dərslər silsiləsindən üçüncünü götürdük və biz götürdük, deməli sonuncu dərsdə şiələrin nəzdində olan deməli o rivayetler hansı ki orada demeli eşhedü en aliyyen veliyullah yoktu. Yani o rivayetleri qeyd etdi ki hansı ki o rivayetlerde ezanın metni qeyd olunur elə ezanların metni qeyd olunur ve orada həmin metinlerde yani heç birinde belə deyək biz 8 dənə rivayet mənbə qeyd etdi ki, bu rivayetler imamlardan, yəni şiələrin nəzdində imam dedikleri, belə deyək, Cəfər Sadiq, Muhammed Əl-Baqir, Musal Kazım ilə onlardan gələn rivayetleri qeyd etdi. Və sonda dedim ki, mən bəs gələn dərsdə, yəni bu dərsdə artıq şiə alimlərinin sözlərini, yəni üçüncü şəhadət və ya Əşhədü ən əliyyən vəliyullah kəlməsi ki var, hansı ki azanda deyilir, bunun barədə şiə alimlərinin sözlərini götürəcəyik. İnşallah. Amma məsələni bəyan etməzdən öncə bir dənə məsələyə toxunmaq istəyirəm ki, daha doğrusu iki məsələdir. Birincisi, ümumiyyətlə, şiələr, yəni bir şey qeyd etmək istəyirəm ki, misal üçün, şiələrin çoxu cahildir elə, və dinlərində və ya məhzəblərində nələrin olduqlarından xəbərsizdirlər. Və bugün sosial şəbəkələrdə bir çox şeylər ki, paylaşırlar, hansı ki, ya şübhə kimi gətirirlər əhl-i sünnəyə qarşı və s. cürbəcür. Yəni, onun, belə deyək, gətirdikləri, paylaşdıqları materialların bir çoxundan xəbərsizdirlər. Ki, görüm, yəni, şiə məhzəbində də o məsələ varmı və ya nə cür nədir və s. Yəni, bir çoxları bundan xəbərsizdir. Yəni, cahilləri bilmirlər. İndi bir qism var, bəlkə biraz savadlıdır, biraz. Elə, onlar da bunu bəyan eləmirlər. Onlar da bunu, bax, bu şeyləri bəyan eləmirlər. Ona görə də, məsələn, şiələr bilsələr ki, ki bilmələri lazımdır, məhzəblərində və ya dinlərində nə var, ümumiyyətlə o şübhələri paylaşmazlar ya yaymazlar və s. Ya, onların çoxun xəbəri yoxdur yəni bundan. Bu problemdir, baxın. Və ikinci demək istədiyim budur ki, məsələn, ikinci də demək istədiyim budur ki, şiə alimləri əzanda Əşhədü ən əliyyən vəliyullah deməyin, daha doğrusu deməməyin, deməmək barədə çeşidli ibarələr kullanmışlar, yəni istifadə etmişlər. Bəzi alimlər bunu deməyin xəta olduğunu demişlər, bəziləri haram olduğunu demişlər, bəziləri bidət olduğunu demişlər və hətta bəziləri bunu deyənləri lənətləmişlər. Allahu Akbar. Bunu deyənləri, yəni üçüncü şəhadəti azanda deyənləri bəziləri lənətləmişdir. Allahu Akbar. Yəni, sizin bundan ay şiələr,
Ey şiyeler, sizin bundan haberiniz var mı? Allahu Ekber. Neyse, çok uzatmak istemiyorum. Keçirik alimlerin sözlerine. Birinci müraciət edeceğimiz şia alimlerinden Şeyhü Taife ləqəbli Tusi Muhammed ibn el-Hasan Tusi Ebu Cafer hicretin 460. ilinde vefat eden Tusi, yani bizim belə deyək də məzhəbdə, yani Əhl-i Sünnənin nəzdində yani İmam Malik səviyyəsində təxminən bir alimdir. Yani şiyələrin nəzdində Şeyhü Taife, yani tayfanın şeyhi adı ilə, ləqəbi ilə ləqəbləndirilmiş Ət-Tusi bu barədə iki kitabında bu barədə danışmışdır. Birincisi Ən-Nihaya adlı kitabında, Fi Mücarradil Fikhi və Fətav adlı kitabında deyir ki, qala فأما ما روي من الشواذ الأخبار من قول أن علي ولي الله وآل محمد خير البرية فمما لا يجوز عليه في الأذان والإقامة فمن أمل به كان مخطئا. التوسي demiştir ki, demiştir ki, ama o rivayetler hansı ki bəzi şaz xəbərlərdən rəvayət edilmişdir. Baxın, şaz rəvayətlərdən, xəbərlərdən rəvayət edilmişdir ki, hansı ki, yəni əzan və iqamədə Əliyyən Vəliyullah və Ali Muhammed Xeyrul Bəriyyə kəlməsidir. Bunun deyilməsi əzan və iqamədə caiz deyildir. Və kim bunun ilə əməl edərsə, xəta etmiş olar. Kim bununla əməl edərsə, xəta etmiş olar. Ən-Nihayə, yəni Ət-Tusinin Ən-Nihayə adlı kitabı 69-cu səhifədə bunu qeyd edir. Başqa bir mənbəsi Əl-Məbsud adlı kitabda deyir ki, فَأَمَّا قَوْلُ أَشْهَدُ أَنْ أَلِيًّا أَمِرَ الْمُؤْمِنِينَ وَآلِ مُحَمَّدْ خَيْرُ الْبَرِيَّ أَلَى مَا وَرَدَ فِي شَوَازِ الْأَخْبَرِ فَلَيْسَ بِمَعْمُولَ عَلَيْهِ فِي الْآَذَانِ وَلَوْ فَعَلَهُ الْإِنسَانِ لَمْ يُؤْسَمْ بِهِ غَيْرِ أَنَّهُ لَيْسَ مِنْ فَدِيلَةِ الْآَذَانِ وَلَا كَمَالِ فُصُولِهِ. Amma o söz ki, bəzi şaz xəbərlərdə varid olmuşdur ki, şəhadət edirəm ki, Əli Əmir Əl-Müminindir və Muhammedin Əhl-i Beyti, yəni xeyir sahibidirlər, xeyrul bəriyyə, elə bunu deməyə gəlincə, bunun ilə əməl etmək olmaz azanda. Fələysə bi məmul aleyhi fil əzən. Yəni, əzanda bunun deyil, bununla əməl edilməsi olmaz. Və əgər insan edərsə, günahkar olmaz. Yəni, burada da belə ilginc bir ifadə işlədir. Günahkar olmaz. Biri yandan deyir ki, əzanda bununla əməl etmək olmaz. Biri yandan da deyir, günahkar olmaz. Lakin bunu həmçinin deyir ki, əzanın fəzilətindən və ya onun fəsillərinin kamilliyindən də saymaq olmaz. Bax, belə bir ifadə işlədir Ət-Tusi Əl-Məbsud adlı kitabında 1-ci cild 99-cu səhifədə. Gördüyümüz kimi, yəni Ət-Tusi böyük alimdir. Yəni şiələrin nəzdində Tusi böyük alimdir. Və az saylı alimlər var ki, sözlərinə etibar edilir məsəddə. Az saylı 3 dənə, 5 dənə Tusi kimi yəni alim var ki, məsəddə
yəni Şiə məzhəbində onun fikirlərinə etibar edilir. Bundan sonra Şəhidül Əvvəl və Şəhidül Səni hicrətin birinci deməli Şəhidül Əvvəl hansı ki hicrətin 786-cı ilində vəfat edib Əbu Abdullah Şəmsuddin Muhammed ibn Məkki ibn Muhammed Şami Əl-Əmuli Əl-Cizini Şəhidül Əvvəl adı ilə və ya ləqəbi ilə məşhurdur. Və ikinci Şəhidül Səni hicrətin 965-ci ilində vəfat edib Əş-Şəhidül Səni huva Zeynuddin bin Nuraddin Əl-Amuli. Niyə görə bunların ikisini bir yerdə qeyd edirəm? Çünki Şəhidül Əvvəl elə Əl-Lümətü Diməşqiyyə kitabını yazıb və Şəhidül Səni həmin kitabı şərh edib. Və birinci Şəhidül Əvvəl həmin kitabda yəni Əl-Lümətü Diməşqiyyə kitabında deyir ki, bəs Qalət Saduq, yəni Saduq, Şeyx Saduq, Qalət Saduq, Ənzəlikə min vəd il mufavvada, mufavvida və hum taifə min əl-qulat. Deyir ki, bu mufavvidanın uydurduğudur. Yəni, bu deyəndə nə qəsd olunur? Yəni, üçüncü şəhadət. Yəni, Əşhədü ən əliyyən vəliyullah. Üçüncü şəhadət nədir? Mufavvidanın uydurduqlarındandır. Və onlar qulatlardan olan bir tayfadır. Yəni, qulatlar kimlərdir? Yəni, quluv edənlər, şirdənlər. Onlara qulat deyilir. Allahu Akbar. Yəni, Şeyx Saduq və Şəhid Əs-Səni, bunlar da böyük alimlərdir. Məsələn, Şeyx Saduq bir növ İmam Əbu Hənifə səviyyəsində, məsələn, yəni, Əhlüsünlə nəzdində Əbu Hənifə səviyyəsində bir alimdir. Yəni, imamdır. Və məhsəddə etibar edilən belə deyir də, tək-tük adamlardandır. Nə deyir? Deyir ki, mufavvidanın uydurduqlarındandır. Üçüncü şəhadət mufavvidanın uydurduqlarındandır və onlar azmış, şişirmiş bir tayfadır. Allahu Akbar. Və bunu şərh edən, deməli, Şəhid Hüsəni deyir ki, لا يجوز اعتقاد الشرعية غير هذه الفصول في الأذان والإقامة كالشهادة بولاية لعلي عليه السلام وأن محمدا وآله خير البرية أو خير البشر. Deyir ki, caiz deyildir ki, etiqad edilsin ki, yəni azanda və iqamədə onun yəni onun hissələrindəndir. Yəni onun sözlərindəndir. Hansı ki yəni Əlinin vilayətinin şəhadəti kimi və Muhammed sallallahu əleyhi və səlləmin Əhləbeytinin xeyir sahibləri olması və ya bəşərin xeyirlisi olması barədə deyilməsi kimi. Sonra sözünə davam edərək deyir ki: "Və in kənəl vaqi, kəzəlikə fəmə kulli vaqi haqqan yəcuzu idxaluhu fil ibadətə muvazzafə şər'an əl-məhdudə min Allahi Teala fəyəkun idxal zəlikə fihə bidə və təşriə." Deyir, əgər deyir, bunu həmçinin etmiş olarsa, o yəni, hər bir halda, yəni, ibadətlərdən, yəni, şər'i
vəzifələndirilmiş ibadətlərdən olan bir şeyi ora yəni daxil etmiş olar. Yəni nə demək istəyir? Yəni əzan da ibadətin bir növüdür. Elə hansı ki bu haqq yalnız Allah'a sahibdir. Yəni Allah uca Allah sahibdir buna ki şər'i cəhətdən ibadətlərdən olan hər hansı bir şey ilə vəzifələndirsin məxluqatını. Və bunun daxil edilməsi, yəni əzana bunun daxil edilməsi bidətdir və təşri etmək mənasıdır. Yəni şəriət icad etmək mənasını ifadə edir. Və ya yəni şəriətdə yeni olan bir şey gətirmək mənasını ifadə edir. Baxın, açıq aydın bəyan edir, nə deməkdir bu? Açıq aydın. Və sonra nə deyir? Deyir ki, müqayisə edir, yəni müqayisə edərək deyir ki, kəmə ləv zədə fi rəkat əv təşəhüdən və nəhvə zəlik minəl ibadət və bil cümlə fəzəlikə min əhkəmil imən lə min fusulil azam. Deyir, necə ki deyir, bu ona bənziyir ki, nə cürnə ki, məsələn, namazda yəni rəkatların sayına namazda yəni bir rəkat məsələn ziyadə edilsin. Məsələn deyilsin ki, misal üçün filan namaz 4 rükət deyil, 5 rükətdir misal üçün. 2 rükət deyil, 3 rükətdir, 3 rükət deyil, 4 rükətdir və s. Yəni bu cür etmək kimidir. Üçüncü şəhadəti əzanın içinə daxil etmək deyir bidətdir. Və təşri etmək deməkdir. Ki bunun da mənası nə demək? Yəni, nə cür nə ki, məsələn, namazlardan hər hansı bir namazın rükətlərinin sayına əlavə etmək kimi və ya təşəhhüdə nəsə əlavə etmək kimi və ya ona bənzər hər hansı bir ibadətdə, ibadətlərə nəyisə əlavə etmək kimi və cümlə olaraq deyir, yəni bütöv olaraq deyir, bu deyir, yəni üçüncü şəhadət imanın əhkamlarındandır, yəni şiələrə görə təbii ki, imanın əhkamlarındandır, lakin əzanın hissələrindən deyil, yəni əzanın kəlmələrindən deyil. Bunu kim deyir? Şəhid Əs-Səni, deməli, Lümətü Diməşqiyyə kitabında və bu qeyd olunur, deməli, Ər-Ravdatul Bəhiyyə fi şərhil lüməti Diməşqiyyə, birinci cild 573-cü səhifədə. Dördüncü mənbə və üçüncü müəllif. Əl-Müqəddəs Əl-Ərdəbili, Əhməd ibn-i Muhammed Əl-Ərdəbili, hansı ki, hicrətin 993-cü ilində vəfat edib. 993. Deməli, Şeyx Saduqun sözünü nəql edərək Əl-Ərdəbili deyir ki, Və qalə musannif hədəl kitab hədə huva əzanu sahih lə yüzəd və lə yanqus minhu. Deyir, bu kitabın, yəni Saduqun, Şeyx Saduqun kitabını şərh edərkən deyir ki, kitabın sahibi deyir ki, bu səhih olan azandır. Ona nəsə əlavə edilməz və ondan nəsə əksilməz. Vəl-müfavvədə lənəhumullah qad vədəu əxbərən və zədu fil-əzən fil-əzənin Muhammed və Ali Muhammed xeyrul bəriyyə mərratayn və fi bədi rivayətihim bədə əşhədu ən Muhammedən Rasulullah və əşhədu ən Əliyyən əmirəl müminin haqqan mərratayn. Deyir ki, bundan sonra görün nə deyir? Deyir ki, Əl-Mufavvida Allahın lənəti deyir onların üzərinə olsun
onlar yani xəbərlər uydurdular və əzanın mətninə əlavə etdilər, yəni ziyadə etdilər. Muhammedin azanına, yəni əzan-ı Muhammediyə dediyimiz, əzana nə edilər? Əlavə etdilər. Ki, bu da mətni, yəni sözləri nədir? Muhammed və Ali Muhammed xeyrül bəriyyə. İki dəfə deyilir. Və bəzi rəvayətlərində dedilər ki, yəni, Əşhədü ən Muhammedən Rasulullah kəlməsindən sonra dedilər ki, Və əşhədü ən Əliyyən Əmir Əl-Müminin haqqan. İki dəfə, mərratayın, iki dəfə. İki dəfə bunu dedilər. Baxın, Müqəddəs Əl-Ərdəbili bunları nə inir? Lənət deyir. Deyir, Allahın lənəti onların üzərinə olsun. Kimlərin? Hansılar ki, üçüncü şəhadəti əzanın mətninə əlavə etdilər. Və sonra sözünə davam edərək deyir ki, Vələ şəkkə fi ən əliyyən vəliyullah və ənəhu əmir əl-müminin haqqan və ən Muhammedən və alihi salavatullahi aleyhim xeyrul bəriyyə və ləkin leysə zəlikə fi əslil əzən. Və deyir, şək yoxdur ki, Əli Allahın vəlisidir. Və o, haqq olaraq əmir əl-müminindir. Və Muhammed və onun əhl-i beyti üzərlərinə Allahın salavatı və salamı olsun, xeyir sahibidirlər. Lakin deyir, bu deyir, əzanın deyir, əslindən deyildir. Allahu Akbar. Və Şeyx Sadıqun bu sözlərini qeyd etdiyidən sonra həmin Əl-Müqəddəs Əl-Ərdəbili deyir ki, فَيَنْبَغِ اِتِّبَاءُهُ لِأَنَّهُ الْحَقِّ وَهَذَا يُشْنَعْ عَلَى سَانِي بِالتَّغْيِيرِ فِي الْأَزَانَ الَّذِي كَانَ فِي زَمَانِهِ صَلَّى اللَّهُ عَلَى وَسَلَّمْ فَلَا يَنْبَغِ اِرْتِكَابِ مِسْلَهُ مَا تَشْنِيِ عَلَيْهِ. Bundan sonra deyir ki, buna tabi olmaq isteyenler bilməlidirlər ki, haqq olan budur ki, hansı ki, Əs-Sənidən murad, yəni burada, kimdir? Ömər ibn Xəttabdır. Hansı ki, Ömər ibn, yəni şiələr Ömər ibn Xəttabı əzanda dəyişiklik etməkdə ittiham edirlər. Hansı ki, deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanından sonra o əzana nə isə dəyişdirdi, əzana əlavələr etdi. Və bununla da təsvibi qəst edirlər. Yəni, əs-salat xeyrun minən nəum. Və deyir, bu cür etmək deyir, bəyənilən deyir, çünki bu cür edən onun kimi, yəni Ömər kimi bu cür məzəmməti, pislənməni, belə deyək, haq edir. Və ya pislənmiş olur, olmalıdır və yaxud. Allahu Akbar. Yəni, bunu da nə deyir? Ərdəbili, bax belə deyir, bunu kim qeyd edir? Deməli, Məcmul Faidə Vəl-Burxan Fi Şərhi İrşədil Əzxan adlı kitabda Əhməd Əl-Ərdəbili 2-ci cil 181-ci səhifədə qeyd edir. Yəni, yekun söz bundan ibarətdir ki, yəni nə deyir? Baxın, Şeyx Saduq nə edir? Əzana üçüncü şəhadəti əlavə edənləri lənətləyir. Üçüncü şəhadəti əlavə edənləri lənətləyir. Bundan sonra dördüncü müəllif Cürətin 1091-ci ilində vəfat edən Muhammed Muhsin Əl-Feyd Əl-Kaşani hansı ki
El-Vafi adlı kitabın müellifidir. Həmçinin Tefsir-us-Safi adlı kitabın müellifidir, sahibidir. Deyir ki, deməli, hansı kitabdır bir dəqiqə? Mefatihu-Şəri Şərai adlı kitabda, Mefatihu-Şərai adlı kitabda deyir ki, deməli, ma yukrah fil azan vel iqama ve kaza gayri zalika min el kelam yuksad an aliyan veliyullah ve in kana haqqan bel kana min ahkam el iman la li anna zalika mukhalif lis sunna fe in i'taqada şer'an fe huwa haramun. Deyir ki, ezan ve iqamada, yani əlavə edilməsi, ziyadə edilməsi bu bəyənilməyəndir. Məkruhdur. Və bu da bununla deyir, nəyi qəsd edir? Yəni Əliyyən Vəliyullahı. Baxmayaraq ki, Əli Vəli Allahın vəlisidir. Baxmayaraq ki, haqq olsa da, yəni dediyi haqq olsa da, lakin bunun bu imanın əhkamlarından olur. Əzanın deyil. Çünki əzanda deyilməsi sünnətə müxalif olur. Baxın, nə deyir? Sünnətə müxalif olur. Və deyir, əgər deyir, eytiqad etsə ki, bu şəri cəhətdəndir, yəni şəri cəhətdən, Əliyyən Vəliyullah kəlməsi və ya Əşhədən Əliyyən Vəliyullah kəlməsi əzanın mətnindəndir, bu cür edilməsi haramdır. Fəhvə haram. Açıq aydın deyir. Əl-Kaşani, yəni Feydül-Kaşani, Məfatihu-Şəraya adlı kitabda, birinci cild, 118-ci səhifədə. Açıq aydın. Beşinci müəllif yenə də hicrətin 965-ci ilində vəfat edən Şəhid Əs-Səni. O, başqa bir mənbədə, yəni başqa bir kitabda Əl-İtisam bihəblilləh adlı kitabda qeyd edir. Qeyd edir, yəni eyni məsələni bəyan edir və deyir ki, Bəlil-əsah təhrimu. Yəni, deyir, daha səhih olan, əksinə deyir, daha səhih olan bunun haram olmasıdır. Li-ənnəl əzən vəl-iqamə sünnətəni mütələqiyyət minəş-şər'i kəsəyir-il-ibədət və kəsəyir-il-ibədət. Deyir ki, bunun edilməsi daha səhih olan rəyə görə və ya mövqəyə görə haramdır. Çünki əzan və iqamə iki sünnətdir və hansı ki, başqa ibadətlər kimi şəriətdən mənbəsi şəriətin sahibindəndir. Yəni təşri qaynağı kimdir? Allah-u Teala'dır ki, ora dəyişiklik edilməsi caiz deyildi. Ona görə deyir, haramdır. Allahu Akbar. Və sonra nə deyir? Və ziyadətu fihimə təşri'un muharramun kəmə yəhrumu ziyadə Muhammed və alihi xeyrun bəriyyə. Deyir ki, ziyadə etmək onların ikisinə, yəni əzana və iqaməyə, ziyadə etmək, yəni əlavə etmək, təşri etmək deməkdir. Yəni, şəriət qoymaq deməkdir. Və haramdır. Və haramdır. Nə cür nə ki, başqa bir ziyadəni etmək, yəni Muhammed və alihi xeyrul bəriyyə hissəsini də
əlavə etməyin haram olması kimi o da haramdır. Və in kanu aleyhimussalam xeyrul bəriyyə. Baxmayaraq ki onları əlbəttə ki xeyr sahibidirlər. Yəni Muhammed və onun əhli beyti xeyr sahibidirlər. Bunu heç kim inkar eləmir demək istəyir. Və minhu yufham hukmu şahadəti səlisə fə innəhə muharramə liənnəhə ləm tərid fissunnə. Bundan bu bilinir ki, başa düşülür ki, üçüncü şahadətin hökmü haramdır. Çünki sünnətdə o varid olmamışdır. Baxın, sünnətdə o varid olmamışdır. Bunu kim deyir? Şəhid əssəni. Allahu Akbar, eşşiyələr. Qulaq asın yəni. Baxın, gör nə deyir? Şəhid əssəni. La ilahə illallah. Mənbəsi Əl-İtisam bihəbilillah 48-ci səhifə. 6-cı, yəni vaxta baxım, vaxt biraz var hələ. Ya da burada qalaq, inşallah artıq 31 dəqiqədir. Ona görə burada qalaq, tamamlamadıq, hələ 5 dənə müəllifi götürdük. Təxminən 6 dana mənbədə və burada qalırıq inşallah, lakin tamamlanmadı, gələn dərsdə davam edəcəyik. Müxtəsər bu qədər, Allah bilir, əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.